dəyərli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız Azad Demokratlar Partiyasının rəhbəri Sülhəddin Əkbərdir. Biz onunla ölkənin siyasi və iqtisadi durumundan danışacağıq. Hoş gəlmişsiniz Sülhəddin bəy. Hoş gəldim. Əvvəlcə, İsrailin baş naziri Benjamin Netanyahu'nun Azərbaycana səfəri haqqında soruşacağım. Bildirilir ki, bu rəsmi səfər çərçivəsində ortaya çıxan bir fikir var. Azərbaycan sürətli şəkildə, güclü şəkildə silahlanır. Bu kimi xəbərlər nə dərəcədə əsaslıdır? Bilirsiniz ki, Azərbaycan əvvəla müharibə vəziyyətindədir. Onu qeyd etmək lazımdır və müharibə vəziyyətində olan bir dövlətin silahlanması normal qarşılanmalıdır. Və bir ölkənin ki, torpaqlarının 20% işğal altındadır və düşmənin də bu torpaqları tərk eləmək niyyəti yoxdur. O zaman həmin dövlət mütləq milli səfərbərlik elan eləməlidir və o cümlədən öz müdafiə qabiliyyətini artırmalıdır və bu baxımdan da silahlanmaya normal baxmaq lazımdır. Nəzərə alsaq ki, Amerika Birləşmiş Ştatları və Avropa Birliyi ölkələri müharibə vəziyyətində olduğuna görə Azərbaycana silah satmırlar. O baxımdan Azərbaycanın modern silah əldə etməsi baxımından İsrail əlverişli bir tərəfdaşdır və Azərbaycan da bunu dəyərləndirir. Təbii ki, bu İsrailin də maraqlarına uyğundur, həm ticarət, iqtisadi, maliyyə baxımından, eyni zamanda Azərbaycanla strateji, əməkdaşlıq münasibətlərini qurması baxımından. Amma həmin görüş çərçivəsində hər hansı Qarabağla bağlı fikir, söhbət olmadı? Bilirsiniz, biz ancaq bu görüşlərdə mətbuata açıq olan hissə ilə tanışıq. Mətbuata qapalı nələr danışılır, onu söyləmək çox çətindir. İkincisi, onu qeyd etmək lazımdır ki, bu konfliktin arxasında İsrail də bunu çox gözəl bilir ki, Rusiya dayanır. Söhbət Ermənistan deyil. Və hamı buna aydın şəkildə Azərbaycan cəmiyyətdə bilməlidir ki, Rusiya Azərbaycana qarşı vəkalət müharibəsi aparır. Ermənistan onun vəkilliyini eləyir. Amma müharibənin arxasında Rusiya dayanır. Əgər Azərbaycan, Ukrayna, Gürcistan, Moldova kimi Avropa Birliyi ilə NATO-ya doğru hər hansı bir addım atsa, o zaman biz Rusiyanın Ermənistanın arxasından çıxıb açıq şəkildə meydana çıxacağını görəcəyik. Necə ki, Ukraynada çıxdı, Gürcistanda çıxdı 2008-ci ildə Abxaziya, Cənubi Osetiya işğal olundu, ilxaq olundu, orada Rus bazaları yerləşdirildi. 14-cü ildə Kırım işğal olundu, Rusiya birləşdirildi, indi Donbasın bir hissəsi Rusiya silahlı qüvvələrinin və onların dəstəklədiyi separatistlərin nəzarətindədir. Yəni, bunları artıq mənə elə gəlir ki, hər bir Azərbaycan vətəndaşı bilməlidir, açıq şəkildə bilməlidir. Və ona görə də biz bəzən mətbuatda da görürsən ki, Azərbaycanın silahlı qüvvələrini, ya müdafiə potensialını Ermənistanla müqayisə edirlər. Bu tamamilə yanlışdır. Azərbaycanın müdafiə potensialını müqayisə eləmək istəyirsə, onu Rusiya ilə müqayisə eləmək lazımdır. Ümumiyyətlə, Azərbaycan hakimiyyətinə bugün müharibə aparmağa gücü varmı? Yəni, Azərbaycan üçün müharibə nə dərəcədə aktualdır? Bir daha təkrar edirəm. Bu müharibə Rusiya ilə vəkalət müharibəsidir. Əgər Azərbaycan müharibə haqqında düşünürsə, o Rusiya ilə müharibə eləmək haqqında düşünməlidir. Və Rusiya ilə Azərbaycanın əgər hərbi potensialını müqayisə eləmək istəsə, biz buna nə qədər yersiz olduğunu görərik. O baxımdan Azərbaycan üçün beynəlxalq təhlükəsizlik təminatı çox önəmlidir. Və Azərbaycan Rusiyanın həm regionda, həm də müharibə bölgəsində əgər strateji qüvvələrinə balans yaratmaq istəyirsə, bu balans Azərbaycan deyil, Azərbaycan ola bilməz. Bu balans ancaq Amerika Birləşmiş Ştatları və NATO ola bilər, Türkiyə ola bilər. Və bu baxımdan Azərbaycan yaranmış strateji vəziyyəti düzgün dəyərləndirməlidir. Mən elə gəlir, düzgün dəyərləndirmir. Və yaxud da ki, düzgün dəyərləndirir, amma adekvat addım ata bilmir və Rusiyadan çəkinir. Nəzərə alsaq ki, Rusiya Azərbaycanla vəkalət müharibəsi aparır, Ermənistanla hərbi siyasi açıq şəkildə müttəfiqdir, Ermənistanda hərbi bazaları var, bu bazalar uzun müddətlidir, daima gücləndirilir və indi də bu azmış kimi Rusiya Ermənistanla bir yerdə birləşmiş hərbi qruplaşmalar yaradır. Nə deməkdir? Yəni, Ermənistan ordusu da birbaşa Rusiyanın nəzarətində keçir və müharibə olacağı təqdirdə, müharibənin başlayacağı təqdirdə ona komandanlığı Rusiya eləyəcək. Ermənistan hərbiçiləri eləməyəcək o komandanı. Yəni, Azərbaycan Rusiya ilə, Rus hərbi maşını ilə üzbəyüz qalmış olacaqdır. Ona görə də biz torpaqlarımızı hərbi yolla əgər azad etməyə düşünürüksə, bu qüvvələri necə neytrallaşdırmağa düşünməliyik? Hərb meydanında pariteti biz necə yarada bilərik? Bunu ancaq Amerika Birləşmiş Ştatları NATO ilə, Türkiyə ilə yaratmaq olar.
Amerika Birleşmiş Ştatları NATO bir tərəfə dursun, Azərbaycan heç Türkiyə ilə hərbi siyasi ittifak sazişi belə imzalamayıb. Hazırda Azərbaycan hansı müttəfiqləri ola bilər? Yəni, nəyə müharibənin başlayacağı təqdirdə Azərbaycan kimlərə ümid eləyə bilər? Gəlin, belə deyək. Birincisi, onu nəzərə almaq lazım ki, əgər sizin hər hansı bir dövlətlə hərbi siyasi ittifak müqaviləniz yoxdursa və bu müqavilədə tərəflərdən birinə hücum, digərindən də hücum kimi qiymətləndirilmirsə, heç bir dövlətdən siz müharibə vaxtı arxayın olub kömək gözləyə bilməzsiniz. Ona görə ilk növbədə Azərbaycan gəlir bunun hüquqi bazasını yaratsın, hüquqi siyasi bazasını yaratsın. Azərbaycan ilk növbədə bizim qardaş Türkiyə ilə, təbii müttəfiqimiz olan Türkiyə ilə hərbi siyasi ittifak müqaviləsi imzalanmalıdır. Türkiyənin bazaları Azərbaycanda yaradılmalıdır. Heç olmasa Naxçıvanda yaradılmalıdır. Və bu düşməni çəkindirici ciddi faktor rolunu oynaya bilər. Çünki düşmən müharibənin genişlənəcəyi halda Türkiyənin bura qoşulacağının, qaçınmaz olacağını düşünməlidir. Sonuçda da NATO üzvü olduğuna görə NATO'nun bura prosesə cəlb olunacağını düşünməlidir. Bu bir. Yəni biz birinci Türkiyənin hərbi siyasi ittifak müqaviləsi bağlamalıyıq və heç olmasa Naxçıvanda Türkiyənin hərbi bazası yaradılmalıdır. İkincisi, Azərbaycan Amerika Birləşmiş Ştatları ilə analoji hərbi siyasi ittifak müqaviləsi bağlamalıdır. Deyə bilərsiniz ki, Azərbaycan torpaqlarının bir hissəsi işğal olunubdur, Azərbaycan NATO-ya üzv qəbul eləməyəcəyini. Bu anlaşılandı, çünki Ukraynanda, Gürcistanda belə problem var. Amma Amerika Birləşmiş Ştatları ilə bizim hərbi siyasi ittifak müqaviləsi bağlamağa hər hansı bir maniyə yoxdur. Çünki Amerika Birləşmiş Ştatlarında belə bir hüquq baza var, NATO-dan kənar müttəfiqlik məsələsi var. Azərbaycan Amerika Birləşmiş Ştatlarının NATO-dan kənar müttəfiqi statusunu ala bilər. 16 ölkənin belə statusu var, 16 ölkədən 8-i müsəlman ölkəsidir. Ona görə də Azərbaycan Amerika Birləşmiş Ştatları ilə heç olmasa hərbi siyasi ittifak müqaviləsi bağlanırsa... Bu ittifakda Amerika maraqlı olacaq mı? Maraqlı ola bilər. Maraqlı ola bilər, xüsusən də indiki şəraitdə. Zamanında Amerika Birləşmiş Ştatları, nəyə görə deyirəm? Çünki bunun təcrübədən də bilirəm. Bilirsiniz ki, Amerika Birləşmiş Ştatlarının hazırda Gürcistandan strateji tərəfdaşlıq xartiyası var. Zamanında Amerika Birləşmiş Ştatları Gürcistandan öncə bunu Azərbaycana təklif edib. Yəni, hərbi strateji baxışda Azərbaycan Gürcistandan da ön planda olub. Burada da geoekonomik məsələlər ön plana çıxır, Xəzər məsələsi ön plana çıxır. Çünki hələ 1998-ci ildə Pentagon Xəzəri öz məsuliyyət zonası elan edib. 1998-ci ildə. İsrail başnazirinin Azərbaycana səfərindən dərhal sonra Rusiyanın başnazirinin Mavini Rogozin də Bakıya gəldi. Ekspertlər bu iki səfərin ardarda olmasına da diqqət çəkirlər. Sizcə Rusiya Azərbaycanın silahlanmasından narahatdırmı? Bilirsiniz, burada məncə məsələyə tək yönlü baxmaq düzgün deyil. Çünki İsrail demək Yahudi lobbisi deməkdir, yəni dünya Yahudiləri deməkdir və İsrail demək eyni zamanda Amerika Birləşmiş Ştatlarında güclü təsiri olan Yahudi lobbisi deməkdir. Yəni, İsraillə Azərbaycan münasibətlərinin inkişafı eyni zamanda Azərbaycana Amerika Birləşmiş Ştatlarından da münasibətləri yüksək səviyyədə qurmağa şərait yaradır, zəmin yaradır. Bu zəmindən Azərbaycan nə dərəcədə istifadə edir, bu başqa bir söhbətin mövzudur. Amma buna zəmin və şərait yaradır. Nəzərə almaq lazım ki, İsrailin Azərbaycanda digər maraqlar da var. Bu, İranla bağlı olan maraqlardır. İlk növbədə kəşfiyyat maraqları vardır. Müharibənin çıxacağı halda Azərbaycan ərazisindən istifadə etmək, Azərbaycanın hərbi infrastrukturundan, hava məkanından istifadə etmək, heç olmasa xilas etmək əməliyyatları adı altında Azərbaycanda müharibə şəraitində İsrail yerləşdirməyi planlaşdırır. Bu baxımdan İran məsələsi necə ki gündəmdədir, görünən gələcəkdə də yenidən aktuallaşa bilər Trumpın seçilməsindən sonra bilirsiniz. İranla 5+1 ölkələrinin imzaladığı nüvə sazişinə Amerika Birləşmiş Ştatlarının yenidən baxacağını bildiribdir. Əgər bu olarsa, İran məsələsi yenidən aktuallaşacaq, onu da nəzərə almaq lazım ki, Konqres İrana tətbiq olunan sanksiyaların 10 il daha uzadılması haqqında qərar verdi və bu qərar da artıq qüvvəyə minibdir. Yəni, bu o deməkdir ki, yaxın perspektivdə böyük ehtimalına İran məsələsi yenidən aktuallaşacaqdır. İran məsələsi aktuallaşanda Azərbaycanın strateji önəmi artacaqdır İsrailin maraqları baxımından. Yəni, o baxımdan Azərbaycanda İsrailin strateji maraqları var. Bir, bunu nəzərə almaq lazımdır. Yəni, hərbi strateji maraqları var. İkincisi, Azərbaycanda strateji iqtisadi maraqları var. Çünki Azərbaycan neftinin alıcılarından biri İsraildir. Siyasi diplomatik
marağı var. Çünki Azərbaycan az sayılı müsəlman ölkələrindən biridir ki, İsraillə yüksək səviyyədə münasibətləri var. Bu baxımdan İsrail siyasi diplomatik baxımdan da maraqlıdır. O cümlədən ticarət iqtisadi marağı var və hərbi texniki sahədə, hərbi sanayi kompleksin inkişafı baxımından, hərbi ticarət baxımından da maraqlıdır. Çünki silahlarını satmalıdır. Azərbaycanda modern silahlara ehtiyac duyduğuna görə İsrail üçün yaxşı bir alıcıdır. O baxımdan məsələləri çox tərəfli, çox boyutlu qiymətləndirmək lazımdır. Onu da nəzərə almaq lazımdır ki, bu hərbi sənaye kompleksində belə bir incə məsələ də var ki, yeni istehsal olunan silahlar, əgər istehsal edilən ölkə müharibədə deyilsə, onu müharibə şəraitində sınamaq istəyir. Müharibə şəraitində bu silahlar özünü necə göstərir, hansı üstün, hansı mənfi cəhətləri var və o silahlar üzərində təkmilləşdirmə işi aparılır. O baxımdan İsrail Azərbaycan-Ermənistan münaqişəsinə həm də bir poligon kimi baxır. Onu da nəzərə almaq lazımdır. Bu baxımdan Rusiya ilə İranla regionda, o cümlədən Azərbaycanda İsrailin bu bir neçə saydığım məsələdə maraqları toxuşur. Bu baxımdan Rogozinin səfəri düzdür, öncədən planlaşdırılmışdı. Ola bilsin ki, bu birbaşa Netanyahu'nun səfəri ilə bağlı deyil. Bilirsiniz ki, hökumətlərarası komissiyanın iclasında iştirak eləmək üçün gəlmişdi və özünün də etiraf elədiyinə görə ticarət iqtisadi sahədə bir sıra mübahisəli problemlər var imiş və o dediyinə görə məsələlərin bir qismi həll olunub. Təbii ki, Azərbaycan eyni zamanda Rusiyanın hərbi texniki baxımından tərəfdaşıdır, silah bazarıdır və bu silah bazarını itirmək istəmir Rusiya. O baxımdan Azərbaycan İsraildən silah alanda mütləq bunun ardınca Rusiya ilə də silah sahəsi almalıdır. Rusiyanın hansı daha sərfəlidir? Rusiyanın haqqını ödəməlidir. Çünki Rusiya Azərbaycana ən son silahları satmayacaq. Rusiya Azərbaycandan müharibə eləyir. Bayaq öncədən söylədim bunu. Və heç vaxtı sonuncu nəsil silahlarını Azərbaycana verməz, modern silahlarını. Bu silahlar özündə olur və versə ən yaxın hərbi siyasi müttəfiq Ermənistana verəcəkdir. Son nəsili verməz Azərbaycana silahlar. O baxımdan da Azərbaycan İsraillə bu sahədə təbii ki bu boşluğu doldura bilər. Hətta Türkiyədən ala bilmədiyi daha modern silahları İsraildən ala bilər. Pakistandan bir sıra silahlar ala bilər. Xüsusən də raket sənayesi sahəsində Pakistan inkişaf eləyib, hava hücumundan müdafiə sahəsində inkişaf eləyibdir. İndi Azərbaycan, İsrail, Türkiyə, Pakistandan daha müasir silahlar ala bilər. Müəyyən silahları da Ukraynadan ala bilər. Bəzi silahlar da var ki, Şərqi Avropa ölkələrindən hələ də almaq mümkündür. Azərbaycanın Avrasiya İttifaqına qoşulması yenə də gündəmə gəlib bir müddətdir ki, sizcə bu təhdid var mı? Mümkündür mü? Azərbaycan buna gedərmi? Mümkündür, nəyə görə mümkündür? Çünki mən dəfələrlə mətbuata da demişəm, dünyada və regionda geopolitik qarşı durma gedir, yeni dünya düzəni qurulur və bu yeni dünya düzəninə Rusiya və onun yaratdığı koalisiya, Rusiya, Çin, İran öndə gəlməklə müqavimət göstərir. Amma bu geopolitik qarşı durma, yeni dünya düzəninin qurulma prosesi həllici mərhələyə daxil olur. O cümlədən bizim regionda. Bir sıra Avrasiyadan keçən başlıca geopolitik sınma, eyni zamanda qarşı durma xəttləri var. Bunlardan biri Baltik-Qaradəniz xəttidir, Ukrayna bunun üzərindədir. Biri Cuam xəttidir, Moldova, Ukrayna, Gürcistan, Azərbaycan, o cümlədən bizim ölkəmiz bu ikinci sınma xəttinin üzərindədir. Üçüncü Mərkəzi Asiya xəttidir, Hind okeanından Avrasiyanın dərinliyinə doğru. Yəni, bu üç xətt üzərində gedən proseslər birbaşa və dolayısıyla Azərbaycana təsir edir. Əgər geopolitik qarşı durma və yeni dünya düzəni quruluşu həllici mərhələyə daxil olubsa, deməli, toqquşma Avrasiyada əsasən bu üç sınma xətti üzərində gedəcəkdir. Bunların ikisi, Baltik-Qaradəniz xətti, Mərkəzi Asiya xətti, Azərbaycana dolayısıyla, Cuam xətti isə birbaşa təsir edir. Bura əlavə etsək, qonşu regionlarda baş verən prosesləri, mən burada xüsusən də İraq və Suriyada gedən prosesləri nəzərdə tuturam və Türkiyənin bura dərindən cəlb olunmasını və nəzərə alsaq ki, Türkiyə də Azərbaycanla strateji tərəfdaş bir ölkədir. Rusiya, Türkiyə hansısa bir böyük dövlətin, böyük gücün strateji tərəfdaşına üstünə gedirsə, onlar da Türkiyənin strateji tərəfdaşının üstünə gələcəklər. Bu bir, bunu nəzərə almaq lazımdır. Əgər deyək ki, Suriyada, İraqda
əgər Türkiyənin maraqları Rusiya və İranla toqquşacaqsa, onda Azərbaycan da bundan əziyyət çəkəcək. İkincisi nəzərə almaq lazımdır ki, bu geopolitik dediyim sınma xəttləri qarşıdurma kəskinləşəndə cəbhə xəttinə dönüşəcəkdir. Yəni Azərbaycan geopolitik cəbhə xəttində olan bir ölkədir. Və nəzərə alsaq ki, bu geopolitik cəbhə xəttində olan ölkələrin demək olar ki, hamısı strateji seçimini ediblər, bir qalır Azərbaycan. Baltik Qaradəniz xəttinə baxaq, ya NATO üzvüdürlər, məsələn Baltik ölkələri NATO üzvüdür, Belarus, Avrasiya İttifaqının və Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının üzvüdür, Ukrayna, Moldova isə Avropa Birliyi ilə və NATO ilə yaxınlıq siyasəti aparırlar. Gürcüstan və Ukrayna NATO-ya üzvlüyü hədəf seçiblər. Xüsusən də Gürcüstan NATO ilə çox sıx yaxınlaşıb. Ermənistan həm Avrasiya İttifaqının üzvüdür, eyni zamanda Kollektiv Təhlükəsizlik Müqaviləsinin üzvüdür. Yeganə Azərbaycandır ki, Avrasiya İqtisadi İttifaqının nə Kollektiv Təhlükəsizlik Müqaviləsinin üzvüdür, nə Avropa Birliyinə, nə də NATO ilə yaxınlıq eləyir. Ona görə də bu qarşıdurmanın olacağı halda hər iki tərəfdən təzyiqlər olacaq Azərbaycana. Əslində bu təzyiqlər başlayıbdır və gedir. Və bu qarşıdurma sərtləşdikcə hər iki tərəf Azərbaycandan tərəf seçməsini tələb eləyəcək. Hansı ki edirlər də. Birazdan daha yüksək səslə bunu edəcəklər. O baxımdan da bu məsələ gündəmdədir. Bir sıra Rusiya rəsmiləri hətta mətbuata bu məsələnin gündəmdə olduğu, müzakirə olunduğunu bildirib. Bir müddət öncə bilirsiniz, Azərbaycan Xarici İşlər Naziri hətta belə bir ifadə işlətdi. Biz bu məsələni müzakirə eləyə bilərik, dedi, xatırlayırsa Elmar Məmmədyarov. Deməli, bu müzakirələr gedir və əgər təzyiqlərin artacağı halda Azərbaycan istəməsə də, buna gedə bilər, məcbur qala bilər. Çünki Azərbaycanın Rusiya qarşısında müdafiə edəcək bugün bir dənə də onun hərbi siyasi müttəfiqi yoxdur. Rusiyanın təzyiqləri qarşısında Azərbaycan kimdən dəstək alacaq? Yeni gəlmişkən, bugünlərdə SSR-nin sonuncu prezidenti olan Mixail Qorbaçov SSR-nin mümkünlüyünü, bərpasını mümkün sayıb. Sizcə bu gözlənilən bir planın mesajıdır mı? Bu məsələ Rusiyada həm açıq, həm gizli müzakirə olunur. Yəni, Rusiya dərin dövləti, Rusiyanın strateji, uzun müddətli siyasətini planlayanlar, kəşfiyyat dairələri, təhlükəsizlik dairələri, hərbi dairələri, eyni zamanda strategiləri bu məsələni hər zaman gündəmdə saxlayır. Və Putinin də, bilirsiniz, 20-ci əsrin ən böyük geopolitik faciəsi SSR-nin dağılması dedi. Və nəzərə alsa Putinin agresiv həm militarist siyasət aparmağı, həm xarici siyasət aparmağı, təbii ki, ilk növbədə Rusiya keçmiş SSR-ni o adnan olmasa da, o quruluşda olmasa da, başqa yeni şəraitə uyğun şəkildə bərpa etmək niyyəti var. Bunu Avrasiya İqtisadi İttifaqı və Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı adı ilə də eləyə bilər. Yəni, Avrasiya İqtisadi İttifaqı və Kollektiv Təhlükəsizlik Müqaviləsi üzv olan hər hansı bir dövlət Rusiyanın strateji nəzarətinə keçir. Yəni, onun artıq sərhədlərini də, hava məkanını da Rusiya qoruyur. Bilirsiniz, belə bir ifadə var, deyir, Rusiya təhlükəsizliklə yalnız o halda rahat ola bilər ki, sərhədin hər iki tərəfində Rus əsgəri dursun. Yəni, Azərbaycan əgər Rusiya ilə yaxınlaşmaq istəyirsə, sərhədlərinin qorunmasını da, hava məkanının qorunmasını da bütövlükdə Azərbaycanı Rusiyaya həvalə etməlidir. Əks təqdirdə Rusiya dayanmayacaq. Azərbaycanın özündə, daxilində də çox sayılı sosial və iqtisadi problemlər var. Sizcə, amma bir neçə gün əvvəl hökumət iqtisadi yol xəritəsini açıqladı. Sizcə, hökumət ölkəni böhrandan çıxara biləcək mi? Mən qəti əminəm ki, bu hakimiyyət Azərbaycanı böhrandan çıxara bilməz. Çünki məhz bu hakimiyyət, məhz onun apardığı siyasət nəticəsində Azərbaycan bu vəziyyətə gəlib. Təsəvvürləm bir rəqəmi demək istəyirəm. Azərbaycan ümumi daxili məhsulu 2 il bundan öncə 75 milyard dollardan çox idi. İndi 75,6 milyard. İndi 32,6 milyard olub bu il. Cəmi 2 ildən sonra. Bu 2,3 dəfə ondan da artıq azalma deməkdir. Yəni, Azərbaycan ümumi daxili məhsulu 2,3 dəfədən çox azalıb. 42 milyard 2 ildə bizim ümumi daxili məhsulumuz azalıb. Azərbaycanın dövlət büdcəsi zamanında 23 milyarddan çox idi. Dollar hesabı ilə deyirəm. Və indi 8,8 milyardın altına düşüb və nəzərə alsaq ki, dollar da getdikcə qalxır, Azərbaycan manatı dəyərsizləşir. Gələcəkdə bu rəqəm daha da kiçiləcək. Yəni, bu dəfə artıq bugünkü kursundan götürsək,
1 dollar 1 manat 82 qəpikdirsə, 2,7 dəfə Azərbaycanın büdcəsi 2 il ərzində azalıb. 8,8 milyard dollar eləyir Azərbaycanın nəzərdə tutulan büdcəsi 2017-ci il üçün. Bu gedişlə nə gözlənilir? Hara gedir ölkə? Yəni bu iki rəqəmi deməkdə məqsədim ondan ibarətdir ki, təsəvvür yaransın ki, bizim iqtisadiyyatımız nə qədər kiçilib. İndi 11 ay statistik, Dövlət Statistika Komitəsi məlumat verir ki, güya il bazında 3,9% bizdə kiçilmə var. Mən də təklif edirəm, istənilən adamın interneti var, girsin, Azərbaycan dövlət büdcəsi rəqəmlərini götürsün, sadəcə bir əməliyyat eləsin, manatdan dollara çevirsin. Onda görünəcək ki, ümumi daxil məhsul hardan hara düşübdür, dediyim kimi 2,3 dəfədən çox azalıbdır. Dövlət büdcəmizdə 2,7 dəfə azalıbdır. Bir əməliyyatla bunu, yəni manatı dollara çevirmək lazımdır. Dövlətin verdiyi öz rəsmi rəqəmlər deyil. Adam başına düşən milli gəlir 3300 dollar. Analoqu olmayan inkişafın nəticəsidir bu. Azərbaycan analoqu olan inkişaf yolu tutmalıydı. Analoqu olan inkişaf yolu tutmalıydı ki, biz proqnozlaşdıra bilək, biz hara gedirik. Və analoqu olmayan inkişaf yolu tutanda Azərbaycan bu nöqtəyə gəlməlidir. Ona görə mən qəti əminəm ki, xüsusən də 2015-ci ilin 21 fevralında ilk devalvasiya baş verəndən sonra ki, hakimiyyət müəyyən addımlar atmaq istədi, islahatlar keçirmək istədi və bu uğursuzluqla nəticələndi. İkinci, 21 dekabr 2015-ci il devalvasiyasından sonra vəziyyətin daha da ağırlaşdığı üzə çıxdı və ondan sonra artıq bəlli oldu ki, Azərbaycan nə dövlət başçısı, nə də hökuməti islahat aparmaq iqtidarında deyil. Hətta istəsə də belə gücü çatmır bunu. Ona görə də mən hətta Azərbaycan dövlət başçısının belə yaranmış vəziyyətdə komandasını dəyişə biləcəyi, yeni hökumət qura biləcəyi, texnokratlardan ibarət islahatçı hökumət qura biləcəyi və ölkəni bu vəziyyətdən çıxara biləcəyini düşünmürəm. Çünki hətta islahatçı komanda gəlsə belə, ölkə iqtisadiyyatında struktur dəyişikliklərinə ehtiyac var. Bu struktur dəyişiklikləri aparılsa belə, 5 ildən tez biz nəticə gözləməməliyik. Çünki Azərbaycan iqtisadiyyatı xam mal üzərində qurulub, yanlış olaraq. Zamanında neftdən milyardlar gəlirdi, bunlar da talan eləyirdilər. Hər yerdə mən hamının işlətdiyi sözləri işləməyə xoşlamıram. Necə həyat qurublar, hamının gözü qarşısında. Hər bir adam öz qonşusu JEK müdüründən tutmuş, nazirə qədər, prezidentə, ailəsinə qədər gözün qabağında necə varlandığını görüb. İlham Əliyevin sevdiyi bir söz var, deyə Azərbaycan kiçik ölkədir, burada hamı hər şeyi bilir. Bəli, hamı hər şeyi bilir. Onların nə ilə məşğul olduğunu da hamı bilir. Ona görə də mən qəti əminəm ki, Azərbaycan hakimiyyəti dövlət başçısı başçısı olmaqla Azərbaycanı bu vəziyyətdən çıxartmaq iqtidarında deyil. Ölkədə çünki 21 fevral 15-ci il maliyyə iqtisadi böhranı üzə çıxdı. Beynəlxalq bankda nələr baş verir? Milli Təhlükəsizlik Nazirində nələr baş verir? Rabitə Nazirliyində nələr baş verir? Ondan öncə Nəqliyyat Nazirliyi, Müdafiə Nazirliyində müəyyən proseslər gedirdi və gördülər ki, bunları açdıqca cəmiyyət artıq bilir ki, hakimiyyət nə vəziyyətdədir, nə ilə məşğuldur. Təsəvvürləyin, ölkənin milli təhlükəsizliyinə cavabdeh olan bir orqan ən ağır cinayətlərlə məşğuldur. Adam oğurlamaqdan tutmuş şantaja gedir. Bu dövlətdə nədən danışasın? Hansı dövlətdən, hansı dövlət qurumundan, hansı təhlükəsizlikdən söhbət gedə bilər? Gördülər ki, hakimiyyət tamamilə nüfuzdan düşür, bu prosesi dayandırdılar. Azərbaycanda hansı dövlət və yaxud da hökumət qurumunda yoxlama, araşdırma ya istintaq aparılsa vəziyyət eynidir. Çünki korrupsiya, insarsılıq, gizli iqtisadiyyat sistem xarakterində şeydir. Gözləntiniz nədir? Gözləntimi də mən bölüşmüşəm istimaiyyətlə, mətbuat vasitəsilə dediklərimi təkrar etməli olacağım. Azərbaycan hakimiyyəti, bilirsiniz, post-sovet hakimiyyətidir. Yəni, keçmiş komünistlər, komsomolçular, KQB işçiləri, MVD işçiləri, partiya təsərrüfat fəallardır. Yəni, bunlar mahiyyət etibarilə Kremlin bugün Rusiyada apardığı siyasəti aparırlar. Rusiya xüsusi xidmət orqanlarının verdiyi təlimat əsasında təhlükəsizlik tədbirləri görürlər və bunu da gizlətmirlər. Ona görə də Azərbaycan hakimiyyəti irəlidə baş verə biləcək hər hansı bir etirazın qarşısını almaq üçün ilk öncə nə edir? Birinci, müxalifət sıradan çıxarıldı. Bu proses gedir 4 iyun 93-cü il.
hərbi qiyamı arxasında da baş verən dövlət çevrilişində. Ondan sonra nə baş verdi? Müxalifət sıra hakimiyyətdən uzaqlaşdırıldı. Azərbaycanın demokratik hakimiyyətindən söhbət gedir. Demokratik hakimiyyət uzaqlaşdırıldı. Demokratik hakimiyyətin qarantı olan 33 könüllü batalyon buraxıldı. Və onun ardınca bütövlükdə Azərbaycan müxalifəti təqib və təzyiqlərə məruz qaldı. Ondan sonra Azərbaycanda müstəqil media sıradan çıxarıldı. Qeyri-hökumət təşkilatları sıradan çıxarıldı. Azərbaycan ziyalıları sıradan çıxarıldı. Demokratik fikirli ziyalılar satın alındı. Ya ölkəni tərk elədilər, getdilər ya da susturulmağa məcbur oldular. Sonra dini icmalar sıradan çıxarıldı. Yəni bir sözlə Azərbaycanın ictimai siyasi aktiv bütün kəsimi, demokratik potensialın hamısı sıradan çıxarıldı. Yəni insan haqları müdafiəçilərinə qədər. 2017-dən bağlı ümid verici bir söz deyin dinləyicilərimizə. Dinləyicilərə ümid verici söz ancaq dinləyicinin özündədir. Yəni bunu bir dəfəlik anlamaq lazımdır. Susmağın bədəli ağır olacaq. Həzrət Əlinin bir sözü var. Deyir, insanlar sustuqca zülm artır. Zülm artdıqca insanlar susur, insanlar sustuqca zülm daha da artır. Yəni onlar düşünməsinlər ki, sustuqca vəziyyətləri yaxşılaşacaq. Qonşunu evindən apardıqca o sevinməsin. Növbə ona da çatacaq. Yəni, bu dünya təcrübəsində, başqa ölkələrin təcrübəsində olubdur. Əgər Azərbaycan xalqı öz ləyaqəti uğrunda, öz haqları uğrunda mübarizə aparmasa, öz haqqını tələb eləməsə, təşkilatlanmasa, təşkilatlanmış şəkildə müqavimət göstərməsə, bu hakimiyyətin apardığı siyasətdə öz etirazını bildirməsə, vəziyyət getdikcə də ağırlaşacaqdır. Buna əmin ola bilərlər və artıq getməyə də yerləri yoxdur. Qaçırdılar Rusiya, Türkiyə. Rusiya, Türkiyədə də vəziyyət demək olar ki, bənzərdir. Avropa qapılarını artıq mühacirlərə bağlayır. Amerikada çox uzaqda, az sayılı adam gedə bilər. Ona görə də oturub, papaqlarını qarşılarına qoyub, əməlli başını düşünmələri lazımdır. Və Azərbaycan hakimiyyəti də ciddi şəkildə düşünməlidir. O sevinməsin ki, demokratik qüvvələri sıradan çıxarıbdır və Azərbaycanda heç bir etiraz ola bilməz. Tam tərsinə. Azərbaycanda demokratik qüvvələri sıradan çıxartmaq çox təhlükəli bir siyasətdir. Və bu boşluğu başqa qüvvələr dolduracaq. Çünki meydanda demokratik qüvvələr olacaq olsaydı əgər, bu kütləvi etirazın başlayacağı bir halda demokratik qüvvələr onun önünə düşəcək və onu idarə edəcəkdi. Və hadisələr də dinc demokratik məcrada gedəcəkdi. Əgər bir ölkədə bu dinc demokratik qüvvələr sıradan çıxarılırsa, sabah baş verəcək kütləvi proseslərin önünə artıq qeyri-dinc qüvvələr çıxacaq. Alternativ yollar arayacaqlar. Əgər sən dinç inkişafın qabağını alırsa, bunun alternativi qeyri-dinç inkişafdır. Demokratik qüvvənin qarşısını alırsa, bunun alternativi qeyri-demokratik qüvvədir. Və mən başqa misallar çəkib insanları narahat eləmək istəmirəm, amma qonşu ölkələrə baxsınlar, nələr baş verir. Bugün əgər azərbaycanlılar öz ölkəsindən gedib 100 kilometrlərlə uzaqda əlində silah vuruşursa, Azərbaycanlıları öz ölkəsində də vuruşmağa məcbur eləməsinlər. Azərbaycanlılara dinc demokratik dəyişiklik imkanı tanısınlar. Yəni, bunu bir hakimiyyət xəbərdarlıq kimi də ala bilər. Bu xəbərdarlığa ciddi yanaşmaq lazımdır. Tamam. Və dünyada gedən prosesləri, qonşu regionda gedən prosesləri düzgün analiz eləsinlər. Ölkənin iqtisadi böhranda olduğunu, sosial-iqtisadi böhranda olduğunu, bunun mütləq və mütləq gec də olsa sosial-siyasi nəticələrinin olacağını düşünsünlər və hesablasınlar. Yenə deyirəm, gec deyil, gec deyil. Azərbaycan hakimiyyəti cəmiyyətlə dialoqa başlamalıdır, müxalifətlə dialoqa başlamalıdır, yaranmış vəziyyətdən bircə çıxış yollarını aramalıdır. Yenə də konstitusiya çərçivəsində, dinc-demokratik çərçivədə yaranmış vəziyyətdən çıxmaq mümkündür, amma bundan ötürü yenə deyirəm, milli dialoga ehtiyac var, milli barışa ehtiyac var və böhrandan bircə çıxış yolunu aramağa ehtiyac var. Amma yol həmişə var. Amma zaman keçir və böyük bir zaman itirilibdir. Bu addımları biz 14-cü ildə atmalıydıq. Heç olmasa 15-ci ilin fevralında Azərbaycanın artıq maliyyə-iqtisadi böhrana girdiyi bəlli olanda bu addımlar atılmalıydı. Amma gec olsa da bunlar düzgün addımlardır və düzgün istiqamətdə gec də olsa getmək düzgündür. Tamam, təşəkkür edirəm sizə ətraflı cavablar üçün. Sağ olun, mən də təşəkkür edirəm bu fürsəti yaratdığınıza görə. Çox sağ olun. Dəyərli Kanal 13 izləyiciləri,
Bu dəfəki qonağımız AZDF sədri Sülhəddin Əkbər idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.